Başqa doğru da mən bilmirdim. Məsələn, təmir işlərinə bu qədər başın çıxır. Bütün dediklərini elədin də mama nə? O da hələ demədiklərini də elədim. Ay, xaladelnikdəki qazanı boşaltmağından xəbərim var. Bilirəm o sənə eləmirsən. Başqa nə eləmirsən? Nə başqa? Nə iş görürsən? O deyirdi ki, kondisionerim səs edir. Getdim kondisioneri obşidən ayırdım, atdım oyuna. Öldürsən də onu səs eləyəməz. Biri bu. Yayda nə eləyəcək? Yayda yelpiklə sərinlənirdim. Nə var ki burada? Bu nə hərəkət eləsin? Yaxşı, kondisionerə bir quş. Başqa nə elədin sonra? Başqa o şey dedi, paltar yuyanım dedi, paltarı qurudanda attan-attana gəlib evin ortasına kimi çıxır, silkələnib dururdu. Getdim paltar yuyanım, motorunu söktüm, qoydum yerə, ayaqlarını da mıxladım polata, zəlzələ də olsa o evdə paltar yuyan tərpənəndir. Qoca arvatdır, yazıqdır, indi o paltarları necə yuyacaq yaşqa? Heç yazığın gəmir, insafsız sənə. Səncə mən bu qədər düşüncəsiz adama. Düşdüm aşağıdan bir dənə vanna aldım qoca, qoydum homa əlindən yuyar, nə var ki? O da sevinir ki, mənim kürəkənim gəlib iş yarıdır. Zəng edeyim arvada deyim, xəbəri olsun heç olması, yazıqdır. Tə deyirsən, sən onda şey də denən. Nəyi? Denən o su axır da, bütün mətbəxi su basır da, yayqış. Tə o denən axmayacaq. Mən götdüm, o mətbəxə gələn suyu obşidən ayırdım. İkisini də başı varit elədim su. Tə ürəyi istəsə, getsin bir dənə bax qoydusun dama, susuz qalmasın, yazıq. Öküz sözü çox güngüldüyə, sənə başqa şey tapmalıyam. Tə onda güngüllüyə eləmə, tə təsəvvür eləyə bilirsən, Yaşar özü, birdən-birə özü, mənə də özünə də, məhz Samsung Galaxy A7. Hə, məhz o 3 kameralı olanlardan. Özə ikisini, birini özünə, birini də mənə. Özünə göy rəng, mənə də çəhrayı rəng. Hədə kontakt onunla, əlbəttə kontakt onunla. Ay qız, nə var? Aylıq 49 manatdır onsuz da kontaktomda. Hə, rəsmi holoqramla. Amma bilirsən necə qəşən şəkillər çəkir. Əvvəl Yaşara dedim ki, mən bir dənə şəklimi çək, 100 dənə şəkil çəkirdə bir dənə salınmırdı. İndi 2 dəfə basır, bir dənə bomba şəkillər çıxır dəhşət. Məncə sən də al. Daha yalvarmayacaqsan daş dəmirə ki, ayın olan bir də. Hə, yaxşı, indi mən gedim, 2 dənə şəkil çəkim, sən atım, sən bax. Yaxşı? Davay, görüşərik. Bay-bay. Hə, Daşdəmir. Hə, kontaktomdan almışam. 3 kameralı telefon. Və Samsung Galaxy A7. Hə, özümə göy aldım, ona çəhrayı. Orada qarası da var idi, Daşdəmir. Amma mən stilin oğlanam, axı, başa düşdüm. Ona görə hə belə, hə. Yox, hə, başqa yerdən almaram ki, kişi. Ancaq kontaktomdan, orijinal holoqramla. Nə problem var ki, get kontaktomu aldan, ha? Ayda cəmi 49 manata. Hə, 49 manata. Daş dəmir. Hə. Ön kamerada, arxa kamerada 24 megapiksel daş dəmir, tə canım qutardı. Hə, bu elə şəkillər çəkir ki, tə bunda xeyransa da qəşək şurdana bunun variantı yoxdur. Açım da nasıl sirrin. Deməli, bu başladı, məni bezdirdi, ala məni orada çək, məni burada çək, məni burada çək. İndi daş dəmir, bu telefonu aldım, verdim. Ön kamerada, arxa kamerada 24 megapikseldir. Hə, canım qutardı. Özü öz şəkilləri rahat çəkir. Amma əsas sir bu deyil, ha. Əsas sir bilirsən nədir? Gedib elə bil, haradasa otumuruq. Açıram kameranı, qoyuram, bax, könül düşən hissəyə əsas. Hə, sonra 120 dərəcə panorama rejim var. Qəşək qızlar zat gələndə, bax, həmin panoram rejimlə fırladıram o tərəfə, heç tədə hiss eləmir, daş dəmir, əsas sirri burdadır. Gönül. Haydi. Neyinirdin içəridə? Telefonla danışırdım, yolda danışdım, yarımçıq qaldı, davam edirdim. Də
Bəs yolda niyə telefonla danışırdın? İşdə danışırdım, yarımçıq qaldı. Məcbur oldum onunla danışmağa. Yolda da yarımçıq qaldı, gəldim bura mələmə. Sən telefonla danışmırsan, ey? Sənin prosto söhbətin prosto yarımçıq qalıb. O söhbət nə vaxtsa qutarsa, sor. Sən də telefonla danışmayasın ömürlük mənim ya. Şəxsən özü zəng edib danışan yoxdur, paxıllığını çəkirsən. Amma zəng eləyən yoxdur. Mənim telefonum dağılıb, ey vaxtı. Nə danışırsan? Bəcə kontrolu yükləmirəm, yenə nömrəm bağlanıb. Olamaz məndə elə şey. Yox, yazır axı, set var məndə. Ey, ala. Zəng gəldi özdə Moskvadan. Rusiya, görürsən? Yaxşı getir. Bu Rusiya gedən qoşulub, mən niyə yox, ə? Bəlkə Rusiya toya çağırır məni. Qoç. Alo. Alo. Ay, qonşu, xəstəyəm. Mən səni yasa çağıracaqdım, sən məni toya çağırırsan. Toya çağırmırsan. O, qonşu. Acından ölürəm, susuzluqdan ölürəm. Yolda huşsuz vəziyyətdə qonşular məni tapıb gətiriblər balnisiyə. Sağ ol. Sağ olsunlar. İndi su vurdular dodaqlarıma. İndi yaxşıyam. Sən də yığmısan məndən borc istəməyə. Borc istəmirsən məndən. Nə? Ben niye yığmıyorum? Ben niye yığmıyorsam? Ne dedin anda niye yığmıyorsam benim? Ha. Evi sattım senin için. Buna bak. Ha, bunu bir iki saat kabak deseydin de özüm alardım. Elimde pul da var idi. Ay yok, ben de o kadar pul ardana konuşur. Zarafat edirim. Daha adam ölene yakın bilmirsem bahşedir. Ay yox, sataram, sənin üçün sataram, nə var ki burada? Ay yox, nə hörmət, nə hörmət, nədir? Sən elə mənim borcumu silsən, elə bil hörmət eləmsən hər şey. Arxayn ol, elə bil evin satılıb. Mənə bu balinsanı yekunlaşdırım, indi sistem qoşdular. İnəni çıxarsınlar, gedirəm evə. Çıxardırsınız. Hə, yaxşı, gedirəm satım. Deyir, mənim evimi sata bilərsiniz mənim üçün? Sata bilərim. Taverniz da var, ha, mənim adım. Rəşqə, bu qonşu sənə evini tapışırmayıb satmağa. Bax, bu qədər adam istəyir, niyə satmırsan evi? Nə deyirsən, hər ev istəyənə götürmə evi satı. Sən belə şey olmaz, bir də sən yadından çıxartma ki, bu evi alan adam bizim qonşumuz olacaq, çoxmu? Mən demirəm, hər qabağa çıxana bu evi sat. Məsəl üçün, sənin o dükanımın yanında işləyən var idi ya, o istəyirdi, niyə satmadın evi? Mənim o dükanımın yanında işləyən birisən nə satır? Nə? Pərdə satır. Bir binada iki pərdə satan yaşayar ki, daha bir binada iki qaynənə yaşaya bilər. Amma iki pərdə satan yaşaya bilməz. Yaxşı, bu ərəb var idi ya, yaxşı da pul verirdi. Ondan niyə satmadın, ərəb də qonşumuz olardı belə qəşək. Birincisi, mən nə qədər ki sağam, imkan vermərəm ki, mənim məhləmin adına söz çıxsın. Burada Targovu da öyle, ha, burada ərəblər belə gedə, qızlar belə gedə. Burada şərait yaratmaram. İkincisi, bu ərəbin dörd dənə arvadı var idi. Dörd dənə də arvad, avtomatik dörd dənə qəynənə demək. Hər gün biri gələcək evə. Heç nə yox. Dörd qəynənənin hərəsini üç baldan vursan, 12 bal zəlzələ deyə bu. Bunu bina dözər. Sat-sat olar hep dün duvarlar. On 50-200 ilə baxsın, məsələn, çambaldır bu. Alo! Salam qardaş, yox, yox, satılmayım, satılmayım, hələ qalım. Nə qədər? Alo! Gör bir dəmə, tez dedə, bu evi 100 minə verərsən. Niyə ki? Hədi, mən də tez.
Yaxşı. Bu evi mənə 100 minə verərsiniz? Yox. Alo, qardaş, bağışda səs getmişdi, eşitənmədim yaxşı. Nə qədə deyirsən? Ay, yox, yox, balamın canı 100 min verdilər, vermədim. Ha, bax da, bax. Ha. Yaxşı, sağ ol. Yenə bir götür, qoy elə. Da. Deməli, sən o vaxt mənə yalandan deyilmişsən, hə? Belə yalandan deyilmişsən, mən 4 dənə qız məndən evlənmək istəyir, mən hamısına yox deyirəm. Xala qızlarına demişdim. Yaşqa. Yaşqa. Deyəsən mən hamiləyəm. Haradan bildin ha? Bayaq başım gicəllərdi, indi ürəyim bulanır. Test zad eləmirsən? Onda hamilə deyilsən, rahat yat. Necə yəni hamilə deyilsən? Deyirəm, ürəyim bulanır. Deyirəm, hamilə deyilsən, mənə rahat yat görürük. Yaşar, əgər mən hamiləyəmsə, sən deməklə uşaq tullanıb çıxıb getməyəcək burada. Görür, mən sana deyirəm ki, mən bilirəm ki, sən hamilə döyülsən. Ona görə yat rahat. Haradan bilirsən? Bayaq bizə kim gəlmişdi, maman. Gəldi 7 saat danışdı, dırdır elədi. Mənim də başım gücəllərdi. Sonra onun gətdiyi o toxtan yedik, mənim də ürəyim bulanırdı. Əgər belə çıxır ki, sən hamiləsənsə, onda mən də hamiləyəm. Mən də biləm ki, salamatçılıqdır, mən prosto kökəm. Yaşqa, deyirəm, necə gözəl günlərimiz olub bizim. Nə var, bu şəkilə var. Yadındadır. Hə, mən o toyda şəkilin diskinə 170 manat verəndə başa düşdüm ki, bu evlənmək nəzə razıqotlu bir şeydir. Nədir, xoşbəxt deyilsən? Xoşbəxtim, əlbəttə. Üst dünyada mənim kimi xoşbəxti var. Ayda, Yaşqa, bu şəkil bəs yadındadır. Birinci dəfə sənlə restorana getmişdik. Sən mən rəqsə dəvət elədin, göz-gözə gəldik, ikimiz də tanırdıq. Yadımdadır. Mən orada durdum, 151 manat 70 qəpik şot verdim. Həyatımda ilk dəfə, indiki kimi yadımdadır. Ay, Yaşqa, bu şəkilə ba. Ayda, biz üzük seçməyə getmişdik. Dedin, ürəyin nə istəyir seç. Hə, mən ürəyin nə istəyirsə ki, bundan qabaqçı şəkil üçün demişdim menyunu verən davsiyam. Amma sən nəsə bu şəkilə tətbiq elədin. Ayda, Yaşqa, bu toyaya birinci dəfə idi ki, biz ər-arvad kimi getmişdik. İlk toyda ki, biz ər-arvad kimi getdik bu toy. Ayda. Yadımdadır. Dedi, nəyə bu toya 300 manat salmalıyıq? Mamam da gəlmir, 210 yerinə salam. İlk dəfə idi həyatımda 500 manat toya pul salırdı. Ömür boyunda 15 olub, 20 salanda evimizdə qırğın olub. 500. Dedim, mamam bilə infak vurar onu. Yaşqa, deyirəm, bizim necə çoxlu, qəşən xatələrimiz var. Çox gözəl. Sən bunları xatirə kimi yadında saxlayırsan, amma mənim dəftərim var, mən bunları yazmışam. Yersiz rəsxotlar dəftəri, mən hər gün onu baraqlayıram, nə var? Yaşqa. Evlilik il dönümüzə gedək balığa. Salyana. Balıq yeməyə yaşar. Mən demirəm ki, gedək balıq tutaq, gətirək, sataq. Deyirəm, gedək tutduğumuzu yiyək də, onu deyirəm. Balıq restoranına gedək, Yaşqa. Gedək? Hə, restorana gedək. Hə? Hə, problem yoxdur. Amma bir şərtlə. Nə şərtlə? Bu da olur mənim sənə hədiyəm də, ta məndən hədiyə zat istəmək, yaxşı? Yaxşı. Su. Heç olmamağımdansa, bu olsun, olar ki. Gedək, hara öyrənişdir, gedək. Yaxşı, gedək.
Bəs onda mən sənə nə hədiyyə alım? Sən mənə bunu hədiyyə edirsən, mən də hədiyyə eləməliyəm. Mən sənə nə hədiyyə alım? Sən? Hə. Sən heç nə, sən də orada şotu verərsən, o da olar mənim hədiyyəm. Sütardır. Hı, yaxşı. Yaxşı? Yaxşı. Danışdıq. Şo, bağlanmışsan. Bir dəqiqə. Şotu mən verirəm. Belə şey olur axı, yaş qələ onaca olur. Mənim hədiyyəm nə oldu bəs? Hani niyə olmur da danışdıq qutardı da bir şey nə qədər 50 dəfə danışırıq. Danışdıq bir şeyəndə o sənə hədiyyəm, bu da mənim hədiyyəm, sağ ol da. Hələ səni yeni ildə mən qəbələyə aparıram. Yaxşı, onun şotunu kim verəcək? Hadi gör yeni ilə nə qədər var, hələ danışarıq da, hələ bunu həll elədik, bir gedək oturaq. Öküz sənə, öküz! Könül! Hə? Sən geyimləri dəqiq 2 günlük götürsən? Hə də! Könül, dəqiq 2 günlük? Yaşar, hə! Binirəm də bağ evinə səhər yola çıxırıq, axşam da qayıdırıq, ona görə 2 günlük. Ha, yaxşı da, yaxşı. Könül, sən bilirsən ki, mən bu vəziyyətə hazır olmalıyam, başa düşsən? Deməli, əşyaları götürdü. Bəs dəyişək ayaqqabını? Götürmüşəm. Hanı? Oradadır dəyişək ayaqqabıları. Hə. Yaxşı. Ayaqqabı da götürüldü. Bəs ət soyduzdadır? 5 kilo ət, 3 kilo toyuq əti, 2 kilo bastırma, hamısı soyuducudadır. Deyəm. 3 kilo nədir, bastırma? 2 kilo bastırma. 2 kilo bastırma, deyəm da, bir mən yoxlamalıyam axı bunun hamısını. Söylə bunlar. Könül, sən bilirsən ki, təbiətdə adama iştah gəlir. Nətər iştahla yeyir. Bunlar şərtdə axamsı. O birlər də qoy. Makaron. Makaron hanı makaron? Hadi yavaş. Lapşa hanı lapşa? Burada. So. Bəsdə? Qoy bir-bir qeyd edeyim, tələsmə. Deməli, hamısı burada. Yeməkləri qaydasına qoyduq. İndi nə yemək lazımdır? Zəhmirim, daş dəmirə başa salım ki, hazırlıqlı olsunlar sabah. Səbir ol. Mən bunu hamısını həll edəcəm, narahat olma. Alo. Daşdı, nətərsən? Daşdı, sabah saat 10:00-də aşağıda ol ki, gecikməyək, biz də sizi çox gözləməyək. Yaxşı? Notariyanı getmirsiniz. Hadi sən hər şey almışsan da, notar başqa nə almalıydı, niyə daşdı? Nə olub? Aybənizin telefonu qırılıb. Ədən, nə olsun? Ay, yol üstü girərik kontakt olmağı eşdirsən, 5 dəqiqə oradan bir dənə həll eləyərik telefon, sonra yolumuza davam eləyərik dənə. Ay, daş dəmir, kontaktomda bu dəqiqə 0 manatla gəl, super smartfon əldə et kampaniyası keçirilir. Girərik 5 dəqiqə rəsmiləşdirərik, sonra yolumuza davam eləyərik. Və eşitməmsən, kontaktom deyir, ticarətə görə səyahətdən qalmaq olmaz. Sən indi dur, get başqa ərzaqları da al, narahat olma. Səhər onu həll eləyək. Yaxşı. De davay. Gəlirlər. Aldın çörək? Yox, əlimdəki karobkanın yağıdır. Niyə dişləmirsən çörəyin qırağını? Mağarım, bir xaric xana kimi acından ölməliyəm mən 27-ci mərtəbəm. Bezdimi
eləmək yaşar. Bezdimə, hər gün mən yemək bişirim. Süfrəyə qoymamışsan deyə get çörəyə dalınca. Sonra çörəyə gətirəndə qırağın dişdə. Sonra qabları yığışdır könül. Sonra qabları yığ könül. Mən bezdim ki yaşar. Ata, nə sifət eləyirsən? Sən çox qab yuyursan. Qabları qab yuyan maşın yuyur da. Qab yuyan maşın qabları yuyur da. Sənin qabağa tökdüyün o düyünü, çörəyi, pomidoru, xiyarı kimi yığışdırır. Paltar yuyan maşın yığışdırmır. Qab yuyan maşın yığışdırmır. Könül yığışdırır. Könül. Gəl uzatma məndən. Sözünün Mustafasını da görək nə olur. Yaşad, niyə biz hər gün evdə yemək yiyirik? Bir dəfə də çox çöldə yemək yiyək də. Yox, çoxdur. Doğrudan deyirsən? Hı. Gedək də. Gedək. Dur, mən bu stulları götürüm. Sən də onda qazanı götür, bir də bu yekə stulu sürütləyə çıxart palqonu orada çörək. Niyə təcrübələrəm ki mən? Mənə təcrübələrəm. Mən məni gəzməyə apar deyəndə marketə aparıb gəzdirən adamsan sən. Mən niyə təcrübələrəm? Mən təcrübələrəm əliyəm əslində. O yekə stolu özün sürütdürsən, ya kömək eləyim. Yaşar, kəs səsivi. Görürsən, gördün mən ölüm. Heç bir günahını da boynuna almadın. Həyə, sən bütün günahları boynuma aldın, qaldım mən. Ay, sən elə bir öz günahını boynuna al. Nə bilirsən, sonra bəlkə mən də öz günahımı boynuma aldım. Bəlkə, bəlkəli əkiblər bitməyib Yaşar müəllim. Elə şey yoxdur, keçid və mən hər şeyi boynuma aldım. Amma sən ağızıvı açmadın, hər şey qalır mənim boynumda, xeyr ola. Gördüm müəllim, mən ölüm gördüm müəllim. Mən davranım, özüm gördüm, özüm. Xayş eləm, xayş eləm, xayş eləm. Heç bir probleminiz yoxdur əslində. Sən nə danışsan, niyə? Bizim qos kimi problemlərimiz var, sən nə danışsan, niyə? Qos. Düz deyirsiniz, problemlər əslində qos kimidir. Bu nə qar, hə? Yəni, üstü sərt olsa da, qabığını qırıb içində girsəz, sizli, dadlı, tamlı, barışıq gözləyir. Bu bizim həm pulumuzu alır, həm də bizi qoza oxşadır. Yaşar, bizi qoza oxşatmır, problemləri qoza oxşadır. Bax, mən səninlə buna görə dalaşıram da, sözü başa düşmürsən, tam bilmirsən nədən söhbət gedir. Amma girişirsən davaya, ölürsən dava eləmək üçün. Az qozdan problem olur. Qozu qırırsan, içini yersən, vəssalam da sən nə danışsan, ey burada problem qoz kimi nədir? Elədir, indi o qozu sındırım. Görün, sərt qabığın altında sizi necə dadlı mükafat gözləyir. Ver mən. Davay. İndi, lan bunu. Sən görmə. Ala, gördün? Cəmaat qozu qırır, içindən dadlı damlı cavizi çıxır, yer. Ona görə də şirin barışı olur. Bizim qozun içi çürü çıxdı. Ona görə də bizim problemlər, bax belə, ac olur. Külək olsam saçlarını daramağa qoyarsan mı? Haraylasam bülbül kim? Sən zinimə qonarsan mı? Hər küləkdə hünər olmaz saçlarını daramağa. Sən o bülbül bən deyilsən, uçub qonasan bu dağa. Göz yaşım tək axaydım mən sənin o gül yanağına. Dağ düşündə bulaq olub öpəydim bal dodağından. Dolanım başına dolanım, dolanım başına dolanım.